Hazırda yer kürəsində güclü geomagnit qasırğası müşahidə edilir. Doğru xəbər Azərbaycan bildirir ki, bu barədə Rusiyanın TASS agentliyi az öncə məlumat yayıb. Məlumata görə magnit qasırğası G4, yəni çox güclü səviyyədədir. Qeyd olunub ki, yer kürəsində radio orbitlərdə ciddi pozulmalar, peyk və radio tezlik navigasiyalarında fasilələr yarana bilər. Eyni zamanda gün ərzində ürək qan damar, şəkər və təzyiq xəstəliklərindən əziyyət çəkənlər, eləcə də mütəmadi baş ağrıları olanlar son dərəcə ehtiyatlı olmalı və açıq havada mümkün qədər çox qalmamalıdırlar.